Hər kəsə salamlar, biz Məşdağıda yerləşən narkoloji dispanserdəyik. Bu günlərin biz neçə günüydü? 12 gün bundan öncə bizim Türkan xanımımız Məşdağıda yerləşən narkoloji dispanserə yatızdırıldı. Sağ olsun, xəstəxananın narkoloji dispanserin həkim köməkçisi, baş həkim köməkçisi Elçin doktora təşəkkürümü bildirirəm ki, xahiş elədik, yatızdırdı xəstəxanaya və hal-hazırda bugün çıxıb. Bugün ayın neçəsidir? 25-idir, çıxıb, mayın 25-i çıxıb və gedir rehabilitasiya mərkəzinə. Rehabilitasiya mərkəzində də bu xanımın ödənişlərini Sahilə Pənah qızı Həci xanım yerinə yetirəcək, ödəyəcək 6 ay. Allah canını sağ eləsin. Sağ olsun Sahilə Pənah qızına ki, bizim bir gənc qızın müalicəsi üçün öz köməkliklərini göstərir, maddi yardım göstərir. Türkan xanım bugündən gedəcək. Bizim rehabilitasiya mərkəzinə gedəcək. Bəli, Leyla xanımın rəhbərliyi altında rehabilitasiya mərkəzində yaxın gəl, müalicəsini davam elətdirəcək və Zöhrə xanım da inşallah ki, bundan sonra hər şey yaxşı olacaq. 6 ay eləmi? Bəli. İnanıram ki, alınacaq. Alınacaq. Mən də inanıram, çünki öz istəyi də var bugünkü gündə. İnşallah gedək, əlimizdən gələn kömək eləməyə hazırıq. Nay, sənə çox təşəkkür edirəm ki, sən köməyə ehtiyacı olan cavanlara yəni eləyirsən bütün yardımı. Çox sağ olasın. Türkan, istəyirsən də sağalmaq. Əlbəttə ki, hər şeydən çox. Hər şeydən çox. Hər şeydən çox istədim. Ən böyük arzumdur. Bəli. İnşallah arzuva çatarsan, bu gözəl bacıların deyək də, bacılarının dəstəyi ilə, Sahilə xanımın köməkliyi ilə sən həyata qayıdacaqsan yenidən. Elə isə gedək. Gedəkmi? Gedək, gedək. Getdik. Bu da bizim Fatimə xanımdır. Fatimə xanım, nə tərsiz? Yaxşıyam, əlayam. Əlasız. Maşallah, maşallah, yaxşı görünürsüz. Neçə kilo kökəlmisiniz? Gələndə təxmini bilirdim, 53-54 kilodum. İndi 65-67 kilo, belə də, yəni 10 kilo yaxın kökəlmişəm. Sağalma gedir. Hə, çox yaxşı gedir. Necədir? Çox yaxşıyam, yəni bilim, bura gəldiyimə peşman deyiləm. Düzü istəmirdim, içində bir hissim var idi, amma heç peşman deyiləm. İnşallah bu bizim bu balaca qızdan gözümüzünə su içir, sağalacaq, yəni istəyir əsas olur. Əlbəttə ki, istəyi var ən azından. Biz də ona necə mənə kömək edir, mən də ona kömək edirəm, ailəmiz amma. Fatimə xanım qulluq eləyir. Say süzür, əyləşin. Əyləşin öz yeriniz kimi, utanmayın. Əyləşin Leyla xanım. Zəhrə xanım. Can. Leyla xanım, bu
qolundakı bu ləkələr gedəcək ha inşallah. İnşallah hə. Hmm. Vaxtın zamanla amma gedəcək. Hə, inşallah gedəcək. Baxın bu tərəfinə. Hə, hamısı gedəcək, sağalacaq. Buna inşallah gedəcək. Hə. Gedəcək. Bu ləkələr gedəcək. Hmm. Buyurun, çox sağ ol. Artıq neçə gündür burdasınız Fatma? Bir ay 3 gündür. Hə. Şükür, şükür olsun bu günə. Türkan, sən də belə olacaqsan, sən də sağalacaqsan, sən də ətə qana gələcəksən. Hər bir şey düzələcək. Yaxşı olacaqsan. Buyurun, sən də. Maskadan çay içə bilərsən. Bax, bizə baxan izləyicilərə, bizə baxan Azərbaycan xalqına, vətəndaşlara demək istəyirəm ki, yəni sizin də ətrafınızda, sizin də yaxınlarınız bu bəladan, narkotikdən əziyyət çəkən varsa, yəni xanım, söhbət xanımlardan gedir. Müraciət eləyə bilərsiniz, nömrələri qeyd eləyəcəm. Müraciət, yetər ki, siz sağalmaq istəyin. Bura məcburi şəkildə qəbul eləmirlər. Yəni, əsas insanın içindən sağalmaq istəyi olsun ki, bunlar qəbul eləsin və dəstək olsunlar. Leyla xanım və onun komandası inşallah ki sizlərə kömək edəcək. Elədir. Leyla xanım, 6 ay şərtdir də qalınmalıdır, eləmi? No, daha müalicə kursu 6 aydır. Bəli, müalicə kursu 6 aydır. Fatimə xanım, siz 6 ay yəni burada qalmağa razısınız da? Yəni mən 1 il qalmağa razıyam. 1 il? Hə, mən 1 il qalmağa. Tutkan zadına gətmişəm, 1 il qalacağım burada. Sıxılmırsınız da? Yox, qətiyyən. Amma ilk gün gələndə sıxılırdı. Çox sıxılırdı, amma qətiyyən görmədim. Yəni burada bir navik yox deyə təzə gələn həmişə öndə gedən olur. İstər-istəməz onu daha çox biz göstəririk də qayğını. İnan Allah sıxılmadım. 2-ci, 3-cü gün mən ailəyə qəbul oldum. Yəni o qədər birlik var burada. Hmm. O da sıxılmayacaq, mən buna əminəm. İnşallah, inşallah. Növbəti çəkilişlərdə sənin qolundakı bu ləkələri olmayacaq. Olmayacaq. Onu göstərəcəyik izləyicilərə. İzləyicilər, bəziləri deyir ki, mən bir ay qalmaq istəyirəm, iki ay qalmaq istəyirəm, sonra çıxmaq istəyirəm. Bax, bir ay, iki ayla sağalma prosesi mümkündürmü? Yox, narkomanlarda belə deyim də mən. Yəni, natamam işləmir. Yəni, 6 ay keçməlidir ki, həm onların əziyyəti, həm bizim əziyyətimiz yəni, nəticə olsun ortalıqda. Yəni, natamam bu heç cür işləmir. Fatimə xanım deyir ki, mən burada olanda şeir də yazmışam. Şairi, şairəli eləyir. Hə, buyurun, oxuyun. Bitmişəm, bir qərar verməliyəm mən. Həyatım alt üstü viran olmuşdu. Heç nə hiss etmirəm, yoxdur özgüvən. Bu cür yaşamaq üçün mən doğulmuşdum. O mənə dost idi, indisə düşmən. Nəyim var əlimdən aldı apardı. Qalmışam tək tənha, çox çökmüşəm mən. Bir insan bu qədər aciz olarmı? Heç yadımdan çıxmaz dediyim ilk söz. Nə olar bir dəfə dadına baxım. Bir də ayıldım ki, min dəfə o söz. Qoymur istəsə də ayağa qalxım. Hər gün addım attım, sona gedirdim. Narkotik adlı bir sahibim vardı. Bir gün sağalacağım mən, ümid edirdim. Allah da naillə dadıma çatdı. Sən də gəl Allahın can amənətin, qoru mənim kimi, ayıl sağlam ol. Saflıq reabilitasiya bu yolda sənə böyük bir çıraqdır, buna əmin ol. Sağ ol, alqışlar, alqışlar, alqışlar. Əla, çox gözəl, çox gözəl. Allah köməyin olsun. İnşallah. Yoxdur acdığın, necə yoxdur? Acmayıb, hə, heç nə. Vüso, özünüzə yaxşı bax, Türkan, inşallah. Yanında olduğunuz üçün hamınıza təşəkkür edirəm. İnşallah yaxşı olacaq hər şey. İnşallah. Leyla xanım, təşəkkür edirəm. Zöhrə xanım, sağ olun. Sağ olun, təşəkkür edirəm, sağ olun. Yaxşı, sağ olun. Sağ olun.